Enes'in adını eşitmişsinizdə, Enes İbni Malik. Bu sahabəni hamı tanıyır, Peyğəmbərin xidmətçisi olub. Neçə il Peyğəmbərə xidmət edib. Bir dəfə Peyğəmbərlə birgə, Həzrət Əli ilə birgə bir yol gedirlər. Bilmirəm, harada, necə? Peyğəmbər bir möcüzə göstərir. Əshab-ı Kəfi göstərir sahabələrinə. Əshab-ı Kəf Quranda qeyd olunan. Hamısı salam verir Əshab-ı Kəfə. Əshab-ı Kəf cavab vermir. Əleyhissalam salam verir, cavab verir. Sahabələr soruşur ki, bu işin sirri nədir? Onlar cavab verir ki, biz məmuruq ki, ya Peyğəmbərə cavab verək, ya Peyğəmbərin canişininə, vəsisinə. Həzrət Əli baxır Ənəsə, deyir, Ənəs, bir gün lazım olanda təsdiq eləyərsən bu gördüyü, bir gün lazım olanda gün gələr ki, danışmalısan, onu təsdiq eləyərsən, deyir, bəli ağa, mütləq. Bir gün gəlir o siyasi hadisələr ki, baş verib, onu da demək istəmirəm. O vaxtı Həzrət Əli ondan soruşur ki, Ənəs, yadındadır mı belə bir şey? Deyir ki, ey Əli İbn Əbi Talib, mən qocalmışam, yaddaşım itib. Həzrət Əli deyir, əgər yalan deyirsənsə Allah sənin gözü kör eləsin. Haqqı görüb dandığına görə. Deyir, elə söz ağzından çıxır, gözü kör olur, ölənə qədər də elə yaşayır. Soruşanda da necə oldu bu? Deyir, soruşmayın məndən. Necə olur ki, biri belədir, biri belədir. Bir əlində qılınc gəlir Peyğəmbəri öldürməyə hidayət olur. Biri Peyğəmbərin yanında yaşayır, 10 illərlə Peyğəmbərə xidmət eləyir, haqqı danaraq dünyadan köçür. Bunun sirri Allaha bəllidir. Bunun sirrini Allah bilir. Bəzilərin içində bir şey var, onu Allah bilir. O görə Allaha tapşıraq və duanı ürəklə eləyək. Bu bəhslərin nəticəsində hidayət mövzusu haqqında danışırıq. Biz sabahdan ya bugündən ehdinə sıratəl müstəqimi daha ürəklə deyək. Çünki görürsünüz məsələ nə qədər həssasdır. Daha ürəklə istəyək. Bir hədis oxuyum sizin üçün, buyurur ki, İmam Sadiq əleyhissalamdandır. Səhv eləmə, bəli, İmam Sadiq əleyhissalam. Buyurur, vallah, and olsun Allaha. La yuhibbuna min arabi vel acam illa ahlul buyutat ve şerefi vel ma'din. Buyurur ki, and olsun Allah'a, Ərəb və Əcəm içində bizi ancaq, biz əhl-i beyti, ancaq nəcabət, şərəf sahibləri, bir də içində bir insanlıq xəzinəsi olanlardan başqa heç kəs sevməz. Bizi ancaq nəcabətli və şərəfli insanlar sevər. İnsan günahkar ola bilər, amma bir şərəf olmasın gərək. İnsan günah eləyər, qəflətdə olar. Bir şərəf oldusa, şərəfini itirdisə, imam buyurur ki, bu şərəfsiz bizi sevməz. Biz ancaq insanlar içində şərəf sahibləri, nəcabət sahibləri, ruhunda bir kişilik olan insanlar sevər, mərdlik olan insanlar sevər. Birində görərsən, qeyrət var, o hidayətinə səbəb olar. Birində həya var, günahkar da olsa həyası var, o hidayətinə səbəb olar. Birində səxavət var, o səbəb olar. Gəlmişdilər Peyğəmbərə suiqəst eləməyə, Peyğəmbəri öldürməyə. Hamısını ələ keçirdilər. Neçə nəfər adam idi? Bunlar hamısı qətlə yetirilməlidir. Peyğəmbəri öldürmək, suiqəst hazırlayıblar Peyğəmbərə. Cəzaları edamdır. Hamısını edam eləyəndə Peyğəmbər Həzrət Əliyə buyurdu, Peyğəmbər Salavatullah buyurdu ki, ya Əli, bu bir nəfəri azad elə. Özü təkid eləyir, deyir ki, dostlarımı öldürürsə məni də öldürün, mən də gəlmişdim səni öldürməyə, ölüm tələb eləyir. Peyğəmbər buyurur, yox, Allah istəmir, Allah səndə bir müsbət xüsusiyyət bilir. Özü soruşur, nə xüsusiyyətdir, səndə səxavət var, əl açıq adamsan. Bu səxavətin səbəb oldu ki, nicat tapasan. Deyir, oturur, deyir, hə, sizin Allahınız səxavəti sevir və iman gətirir elə həmin anda. Niyə görə o 10 neçə nəfərin içində bir nəfəri seçdi, hidayət elədi? Allah onda qabiliyyət görür.
gətirir düz yola. Keçən dəfə dedim, bəzilərinin hədisdə var, boynundan tutur Allah gətirir öz yoluna. Boynundan tutur gətirir. Deyirsən, qaçma, sən yaxşı adamsan, sən mənim adamımsan. Bəziləri əksinə özünü öldürəsən, özünü öldürəsən, danışasan düzəlmir, hidayət olmur. Və dalıca da hədisin davamını deyim. Deyir, bizi ancaq, bizi sevməyənlər ancaq alçaq və şərəfsiz insanlar olar. Sözlə deyil, məntiq dəlillə deyil. İçdə nə var, o mühümdür. O qədər olub, mən təəccüblənmişəm, bəzi mövzularda danışanda, keçmişdə olardı, danışırdım, təəccüblənmişəm ki, bu insan bunu niyə qəbul eləmir, axı gün kimi aydındır, görürsün, içində nəsə var, Allah istəmir, Allah layiq görmür onu yoluna, hidayət eləməyə layiq bilmir. Bəzən 3-5 gün yaxşıların içində ola bilər, amma axır özünü bir üzə verəcək, axır çıxıb gedəcək. Paçılıq da olsa bir adamda ömrünün son günü də olsa Allah onu gətirəcək yoluna. Ömrünün son günü, axırıncı günü də olsa gətirəcək. Hidayət qəribə məsələdir, mürəkkəb məsələdir. Quran hidayət kitabıdır, amma əvvəldən elan edir. Açın Quranı, Bəqərə surəsini oxuyun. Zəlikəl kitabu lə reybə fih, hudən lil muttəqin. Bu elə bir kitabdır ki, heç şübhəsiz ki, hidayət kitabıdır, amma hamı üçün yox. Hudən lil muttəqin, təqvallar üçün. Din gəlməyib, hansı təqvadan danışır? Quran indi nazil olur. Axı, təqva nədir? Buyurur ki, onun insanlıq nuru var içində, yoxsa yox. Onun ibtidai təqva mərhələləri var. Ona uyğun hidayət olunur. Hər zahiri yaxşı əməl adamı hidayət eləmir. Zahirə baxma. İkisi də qurban gətirir. Qoyun gətirir kəsməyə. Allah deyir, Habilin qurbanı qəbul, Qabilin ki, yox. Yaxşı əməllər sizi aldatmasın. Çünki bu Qabilin içində bir namərd xüsusiyyət var. Bilmirəm, nədir Allah bilir. Ona görə qəbul eləmir. Azdırır. Adam yaxşıdır ki, əvvəldən hidayət olsun. Birinci gündən. Amma Fuzeyl var idi, Fuzeyl. Ömrünü quldurluqda və fəsadda, günahda keçirmişdi. Ömrünün böyük hissəsini, biri var ki, adam günahı ilə, o ki, bizim bir adam quldurluqla məşhur ola. Bir Quran ayəsi hasarın üstündə deyirlər, oğurluğa gəlmişdi. Hasarın üstündə idi ki, evə getsin, oğurluq eləsin. Bir nəfər də evdə, hansısa evdə, qonşuda Quran oxuyurdu, o ayəni eşitdi, diyandı, qayıtdı, qayıtmaq qayıtdı. Yəni, övliyaullah oldu, Allahın dostuna çevrildi. Olur da belə şeylər. Mən bunu demək istəyirəm ki, yaxşı da adam düz yola hidayət olsun, amma Təlhə Zübeyr olmaqdansa Fuzeyl olsun yaxşıdır. Yaxşı olub axırda pis olmaqdansa elə günahkar olub axırda düz yola gəlmək daha yaxşıdır. Yaxşı olar ki, heç əvvəldən adam günahkar olmuyor, amma seçimə qalanda bilmək olmur. Bu cəmaat var, millət görürsünüz, içində bilirsiniz nə qədər fuzeyllər var. Və dindarlar görürsünüz, içində Allah bilir nə qədər təlhələr, zübeyrlər var. Birinci özümdən də başlayıram. Allah saxlasın adamı. Bilmirsən ki, kimin doğrudan da axırı necə olacaq? Birini nəsiyyət eləyəndə həmişə fikrində olsun ki, bəlkə bu məndən yaxşı adamdır. Namaz qılmır, şərab içir, bilmir, sən onu hidayət eləyirsən, öz içində deyən ki, ola bilər bu məndən yaxşı insandır. O qədəsini mən görmüşəm ki, biri birini yönəldib düz yola, bu gəlib yola, ondan sonra özü, onu yönəldən azıb gedib yoldan. Görmüşəm, bu gəlir ona deyir, axı sən mənə başa salırdın, indi sənə nə oldu? Bəs həmin o sözlər, o məntiq, o dəlil indi niyə özüvə təsir qoymur? Nə bilim, niyə görə? Allah bilir onu. Bir iki ayə oxuyub sözümü yekunlaşdıracağım sizin üçün. Ayə oxuyuram. Çox qəribə ayələrdir. Keçən dəfə Hidayət haqqda ayələr oxudum. İndi də Ənam surəsindən oxuyuram sizin üçün ayə. 109-cu ayədən başlayır. Xahiş edirəm, vaxtınız olsa evdə gedib baxın o ayələrə. Ənam surəsi, düzdür mən burada deyirəm, amma doğrudan da adam düşdür Allah. Bəzi sözlər qəribədir Allahın sözləri. Ənam 109-dadır. Buyurur ki, Və əqsəmu billah,
cəhdə əymanihim, lə incaəthum ayətun, lə yu'minunnə biha. Buyurur ki, insanlardan bəzisi Allaha and içir, özdə möhkəm and, təkidlə, Allaha təkidlə and içir ki, əgər bunlara bir möcüzə göstərilsə, onlar iman gətirəcəklər. Deyir, and olsun Allaha, təkidlə and içir, ürəklə and içir ki, mənə bir möcüzə göstərilsə, mən iman gətirəcəm. Dalıca nə buyurur? Buyurur, qul innəməl ayat indəllah. De ki, möcüzə Allahın yanındadır. Allaha məxsusdur, Allahın əlindədir. Sonrakinə xahiş edirəm, qulaq asın. Buyurur ki, və ləv ənnəna nəzzəlna iləyhimul mələikə. Əgər biz onlara mələklər göndərsək, mələkləri bunlara nazil eləsək. Və kəlləməhumul məvta. Onlarla ölülər danışsa, ölmüş adamlar danışsa bunlarla. Və həşərna aleyhim kullə şeyin qubula. Bütün ölüb getmişləri dirilsək onların gözünün qabağında. Ölüb gedənlərin hamısını dirilsək. Bütün bunları eləsək. Mə kənu li yu'minu. Bunlar iman gətirməyəcəklər. Allah deməsə inanardız, mən inanmazdım. İnsan haracan enir, kimdir, necə olur bu? Allah Quranda buyurur, Quran ayəsidir ki, ölünü dirilsəm, ölülər danışsa, bütün ölmüşlərin hamısı gözünün qabağında dirilsə, Allah buyurur ki, iman gətirməyəcəklər. Niyə görə? Bilmirəm, Allah bilir. Bir namərdliyi var, gör insanın için, içi nə deməkdir, nədir, nə aləmdir. Bəzisi bir dənə söz bəsdir, kifayətdir. Bir ayə eşidir, biri gəldi, dedi, mənə Quran oxudu, İza zülzilətil ərdu zilzaləha və əxrəcətil ərdu əskaləhə və qaləl insanu mələhə yəvmə izin tuhəddisu əxbarəhə bi ənnə rabbəkə əvxaləhə yəvmə izin yəsturun nəs əştətəlli yurav əmələhum oxuyur zilzal suresini fəmən yəməl miskalə zərrətin xeyrən yərəh və mən yəməl miskalə zərrətin şərrən yərəh kim zərrə ağırlığında xeyir iş görübsə onu görəcək kim zərrə ağırlığında pis iş görüb onu görəcək dedi kifayətdir ya Resulallah iman gətirdim bəzisi belədir bəzisinə deyir ölünü dirilsəm xeyri yoxdur iman gətirməyəcək. Bəsin Allah xüsusi məşğul olur onunla, möcüzə göstərir. Biri də var idi, o da deyirdi Peyğəmbərin özünə deyirdi. Deyirdi, səni bir gün öldürəcəm, Peyğəmbərin özünə. Deyirdi, bir fürsət tapın, deyən, səni öldürəcəm. Neçə dəfə deyirdi, dedi ki, indi eləyə bilmirəm, müəyyən səbəblər var. Amma bil ki, səni öldürəcəm. Peyğəmbər ona baxdı, dedi ki, hazır iman gətir mənə. Bu deyir, səni öldürəcəm, bu deyir, mənə iman gətir. Güldü, dedi, sənə iman gətirim. Deyirəm, səni öldürəcəm. Deyir, iman gətir də mənim dinimə. Bilmədi, nə desin, baxdı, bir həşərat vardı yerdə. Dedi, bu iman gətirsə gətirərəm, onu qəzəbdən dedi, bilmədi, nə desin. Peyğəmbər işarə elədi, möcüzə göstərdi. O, şəhadət verdi Peyğəmbərin peyğəmbərliyinə. Deyir, onu gördü, deyir, o andaca Peyğəmbərin məhəbbəti ürəyimə doldu. İman gətirir, gedir 1000 nəfər qəbiləsində müsəlman eləyir. Görsən Allah işin atıb belə deyə də məcazi mənada. Məşğul olur bununla, möcüzə göstərir, hidayət eləyir. Çünki bu, dili deyir səni öldürəcəm. Dili deyir, amma içində nəsə bir gözəllik var, Allaha bəllidir o gözəllik. Davamını oxuyaq ayələrin və sözümü yekunlaşdırıram. Allah bunlarla nə eləyər? Bu, möcüzəni görüb iman gətirməyənlərlə xahiş edirəm bu ayələrə diqqət edin. Buyurur ki, və kəzalikə cəalnə li kulli nəbiyyin əduvva. Deyir, biz beləliklə, bütün peyğəmbərlər üçün düşmən qərar vermişik. Bütün peyğəmbərlərin, haqq yolunun yolçularının düşmənləri var. Şəyatinəl insi vəl cin. Bunlar kimdir? İnsan və cindən olan şeytanlar. İnsan şeytanları, hələ insanlardan danışaq.
Yuhi ba'zuhum ila ba'zin zuhrufel gavl gurura. Deyir ki, bunlar otururlar bir-birinle, qulaq asın, gözəl-gözəl sözlər danışırlar Peyğəmbər əleyhinə, Haqq əleyhinə, din əleyhinə. O bir söz deyir, bu təsdiq eləyir. Bu deyir, o təsdiq eləyir. Yaxşı qəşəng dəlillər, zahirən gəlişi gözəl, zahirən məntiqli görünən sözlər danışırlar. Gördüm filan şey filan. O deyir, gördüm filan şey filan. Bu deyir, o təsdiq eləyir. O deyir, bu təsdiq eləyir. Allah buyurur ki, mən özüm bunları yaratmışam. Bu mühiti yaratmışam. Bunlar bir-birinə dəstək olsunlar, tək olmasınlar ki, hidayət olmasın bunlar. Bunların başı qarışsın bir-birinə. Dəstək tapsınlar, məntiq tapsınlar bir-birinin sözündə. Hidayət olmasınlar. Niyə Allah düşməndir bunlarla? Xeyr, bunların içində nəsə var. Allah bir cür mühit yaradır ki, bunlar haqqı görə bilməsin.